Yəni övlada qayğı göstərmək təkcə yedizdirmək, çizdirmək, geydirmək deyil. Həqiqi qayğı göstərmək, həqiqi qayğı. Təlim, tərbiyə, təhsil və ibadəti öyrətməkdir. Ən böyük qayğı budur. Elə yedizdir, siz mən uşağa baxmışam, yaxşı baxmışam. Bildi, yedizdirmisən, çizdirmisən, geyindirmisən, bildi, gəzdirmisən, lakin tərbiyəsi yoxdur, yaxşı baxmamısan. Demə yaxşı baxmışam. Dini imanı yoxdur. Qardaş, yaxşı baxmamısan. Ey xanım, ey bacı, yaxşı baxmamısan uşağa. Lazım olan verməmisən, tərbiyəsini verməmisən. Pozulub tərbiyəsi, maraqlanmamısan. Din iman yoxdur, namaz qılmır, uşaq artıq böyüyür, namaz qılmaq istəmir. Deməli maraqlanmamısan. Nə olsun? Öz aləmində yaxşı baxmışam. Axı mən nə etdim? Gedizdirdim, içizdirdim, geyindirdim. Bu niyə belə oldu? Deməli yoxsa buraxmısan da. Bəli, ola bilər sən səviyyələrdən tutarsan, lakin olmuyor. Bu başqa məsələ. Bir də var sən heç eləməmisən. Nöqsan sən tərəfdən. Deməsin də mən uşağa hər şey eləmişdim, bu niyə belə oldu? Hər şey eləməmişdim. Vallahi eləməmişdim. Allahın dinini öyrətsəydim bu gün peşman olmayacaqdım. Çünki qayğı göstərməmisən. Dünyası üçün çalışmısan, axirət üçün qayğı göstərməmisən. İndi də peşmansın bir faydası yox. Otur daha gecə səhər kimi dua elə ki, bəlkə Allah hidayət verdi. Dini tərbiyə verməmisən, ədəb əxlaq öyrətməmisən. Demə hər şey eləmişəm. Yedizdirmək, içizdirmək, geyindirmək, gəzdirmək hər şey deyil. Bizdə belə başa düşürlər. Deyir, hər şey vermişəm, hər şey edirəm də övladım üçün. Edirəm də deyir. Bu yoxsa eləmirsən. Axirət tərbiyəsi, təlim yoxdursa, qardaş heç eləməmsən övladıma. Demə eləmişəm. Eləsəydin bu gün də olmaz. Heç şey demirəm. Qardaş telefon vermisənsə, küçəyə buraxmaq lazım deyil. Orada nə zirzibili var hamısını götürəcək. Sosial şəbəkələr. Sonra çölə buraxma. Vallahi bu artıq pozulub. Ona görə ciddi yanaşmaq lazımdır övlad tərbiyəsinə qardaşlar. Çox ciddi. Yazıqdırlar.